Realın efirindən artıq nail oldu və bir son xəbərlə deməli birbaşa yayımdayıq. Amerika Birləşmiş Ştatlarının Ankara'dakı fövqəladə və səlahiyyətli səfiri Satterfield Xarici İşlər Nazirliyinə çağrılıb və onun Xarici İşlər Nazirliyinə çağrılması ilə bağlı Türkiyənin Xarici İşlər Nazirliyi məlumat yayıb və bu nə ilə bağlıdır? Artıq bugün səhər saatlarında da məlumat verdik ki, Amerika Birləşmiş Ştatlarının nümayəndələr Palatası Barış Pınarı hərəkatına görə Türkiyəyə qarşı sanksiyaların qəbul edilməsi barədə layihəni qəbul edib. Belə bir qərar verib ki, Türkiyə bir neçə sahədə, xüsusilə iqtisadi sahələrdə sanksiyalar tətbiq olunmalıdır və bundan başqa deməli 405 kongresmen erməni soyqırımının söhbət qondarma erməni soyqırımından gedir. Tanınması barədə layihəni qəbul ediblər. Bu barədə deməli artıq gecə saatlarından Amerika Birləşmiş Ştatlarının mediası, yəni qərb mediasında məlumatlar yaymağa başlayıb və təbii ki, bu iki fakt Türkiyənin xoşuna gəlməyib və Türkiyə tərəfindən şiddətlə qınanıb və Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu öz Twitter səhifəsində açıqlama verib və belə bir deməli ifadə işlədib ki, bizdən belə intiqam alacaqlarını düşünürlərsə yanılırlar və açıqlamada konkret olaraq deyilir ki, Barış Pınarı hərəkatı ilə böyük oyunu pozduq, layihələri uğursuzluğa düçar olanlar rəflərdəki köhnə layihələrini üzə çıxarmağa çalışdılar və onlar düşünürlər ki, bununla bizdən deməli intiqam alacaqlar və çox təəssüf ki, tarixi siyasi alətə çevrilirlər və bu qərar Türkiyə hökumətinin də onun xalqının da gözündə bir yox səviyyəsindədir. Starfield'ın deməli Xarici İşlər Nazirliyinə çağrılmasından sonra hansı açıqlamalar olacaq və ümumiyyətlə Satterfield Xarici İşlər Nazirliyində ona hansı xəbərdarlıq edilib, bu barədə də yəqin ki, gün ərzində açıqlama veriləcək, ona görə də Real TV-ni izləməkdə davam edəyək.